Her vaxtınız xeyir olsun. Noyabr ayının 10-una qədər podiumda 70%-ə qədər endirimlər davam edir. Gəlin bugün podiumda izləyək, nələr endirimə düşür. İkinci günümüzdür. Lüks marka Dayı'dan belə bir dəstimiz 99 manat oldu. Pencəyəli modelimiz 250 manatdan 99 manat oldu. Bəli, 235 manatdan 99 manat oldu. Ölçü aralıqlar 42-50 ölçü aralığındadır modellərimiz. Lüks markanın modelləridir Dayı. Daha sonra 99 manatla yanaşı 75 manata da belə 200 manata olan dəstlərimizi endirik üçlü şəkildə. Türkiyənin lüks markalarıdır. Gördüyünüz modellərimiz isə son tək-tək qalan modellərdir. Endirimlə 75 manat oldu. Daha sonra Mardi'dən belə bir lüks markadan 200 manatlıq dəstimiz endirimdə 75 manat oldu. Daha sonra sizə Dayı lüks markadan klassik ofis üslubunda dəst təqdim edirəm. Dəstimiz 220 manatdan 99 manat oldu. Daha sonra belə bir gözəl dəstimiz endirimə düşür. 99 manat olur. Ofis üslubunda klassik geyim sevərlər üçün 5 il garantili məhsulları, çox keyfiyyətli firmaların belə deyərdim, dəyərli, bahalı və keyfiyyətli məhsulları böyük endirimə daxil olur. Tək-tək qaldığı üçün bəzi modellər seri şəkildə ölçülərlədir. Gördüyünüz pencəyli dəstlərimiz 99 manat oldu. 240-250 manat dəyərində olan məhsullardır. Və növbəti yufqalı dəstləri göstərirəm sizə bugün. Ətəkli dəstlər 75 manat oldu dəst şəkildə. Hansı ki 150-200 manat qiymətinə belə deyərdim dəyərində. Belə bir gözəl növbəti dəstimiz də 75 manat oldu xanımlar. Bu kampaniyamız 10 gün davam edir. Noyabr ayının 10-una qədər hər birinizi podiuma dəvət edirik. Və keçid alıram cins sevərlər üçün, dəblik yollarımız üçün. Çox bahalı markadan, misliliumdan, belə bir lüks segment geyim sevərlər üçün dəstimizin real qiyməti 250 manat. Hal-hazırdakı qiymət 99 manat. 10 günlük kampaniya, mağazamız, məhsullarımız bitir. Hər birinizi podiuma dəvət edirik. Belə bir dəyərli və gözəl, bahalı bir dəstdir. Çox gözəl bir dəstdir. 300-350 manata satılıb, hal-hazırda 99 manata. Hamvızın sevimli firması, elə Hamvızın da qiymətini məndən də gözəl bildiyiniz bir məhsul. 250 manata məşhur modelimiz, hal-hazırda 99 manat oldu. Son bir ədəd olduğu üçün. Və sizlərə təqdim edim. Belə bir gözəl modelləri ki, konsept eləmişik, ayrı-ayrı da dəst deyil, dəstləşdirmişik. Belə ki, 75 manat ətək oldu, 75 manat da pencəy oldu. Eyni silsilədə növbəti bir model təqdim edim sizə. Cins gödəkçə tək qurtqadır, 150-200 manata satılan modelimiz 75 manat oldu. Ətəyimiz də 75 manat oldu. Endirimlər bitmədən, məhsullar bitmədən bizə tələsin.